Baş nazir Əli Əsədov Novruz bayramı ilə bağlı sərəncam imzalayıb. Biqaz trendə istinadən bildirir ki, sərəncama əsasən iş və istirahət günlərinin ardıcıl olmasını təmin etmək məqsədi ilə 2020-ci ilin 29 mart istirahət günü ilə 27 mart iş gününün yeri dəyişdirilir. Beləliklə, Novruz bayramı ilə əlaqədar ardıcıl 9 gün qeyri-iş günü olacaq. İlk iş günü 29 mart tarixidir.